Azərbaycan Respublikası Müdafiə Nazirliyinin yaydığı rəsmi məlumata görə, erməni alay komandiri döyüşü ataraq qaçıb. Cəbhənin Xocavan istiqamətində gedən döyüşlərə cəlb edilən Ermənistan silahlı qüvvələrinin 2-ci motatıcı alayına vurulan atəş zərbəsi ilə xeyli sayda şəxsi heyət məhv edilib və döyüş texnikasını sıradan çıxarılıb. Həmçinin alay komandirinin fərarlik edərək qaçdığı və D-20 artilleriya divizyonunun hərbi qulluqçularının itkin düşdüyü də məlum olub.